Bu gün Səs qəzetinin yaranmasından 30 il ötür. Səs qəzeti 1990-cı ilin noyabrında 50-ci Azərbaycan Xeyriyyə Cəmiyyətinin orqanı olaraq qeydiyyatdan keçib, 1991-ci ilin yanvarının 11-ində isə dərc olunmağa başlayıb. Fəaliyyətə başladığı vaxtdan həftədə 2 dəfə 8 səhifə həcmində və 5-10 min arası tirajla dərc olunub. 1998-ci ildən etibarən isə gündəlik dərc olunmağa başlayıb. Ağır sınaqlardan keçən mətbu orqan bu gün də zamanla ayaq aşmağa çalışır. 30 il bir hesabatdır. 30 illik hesabata çönüb baxdıqda, yəni bu tarixə baxdıqda baxırsan ki, düzdən də ə, Səs qezeti çox çəkmək-çəşli və çətin bir yol keçib. O yolda deyək ki, dönməyib, cəsarətli olub, mübariz olub və yoluna davam elib. Bilirsiniz ki, mürəkkəb bir dövrə təsadüf elədi. Yəni 90-cı illərinin noyabrında keçidən keçir və 91-ci ilin yanvarından ilk nüsxəsi işığızı görür. O dövrdə işığızı görür ki, o dövrdə sözə, obyektiv fikrə ehtiyac var idi. O dövrdə insanları e, müstəqillik uğrunda birləşməyə e, deyək e, və onu bunu tərənnüm eləməyə ehtiyac var idi. Bu ideyanı, müstəqillik ideyasını yaymağa ehtiyac var idi. Bax və bir tərəfdən də fikir verin ki, istimna proseslər elə davam eləyirdi ki, SSRN dağılan dövrü, yəni bir formasiyadan digər formasiyaya keçid özü ilə böyük problemlər yaratmışdı. Və belə bir liderliksizlik dövründə Səsqezeti meydana çıxdı və öz ətrafında ə, bütün Azərbaycan sevərləri birləşdirdi və sössüz ki, ə, ulu öndər həmişə Səsqezetin fəaliyyətini ə, dəyərləndirərək demişdi ki, Səs tarixi qəzetdir, Səs mənim üçün əziz qəzetdir və ə, Səs vaxtında tarix missiyasını yerinə yetirib. Hazırda qəzet gündəlik 5000 tirajla nəşr olunur. Redaksiya heyəti 40 nəfərə yaxındır. Ölkənin bir sıra bölgələrində müxbir postları var. Qəzetin bazası əsasında Səs İnformasiya Agentliyi və Səs İnternet Televiziyası yaradılıb. Səs Media Qrupunun kollektivi üçün 2 qat bayramdır, çünki ə, həmin tarixdə ə, Səs qəzetinin 30 illiyi tamam olur və yanvarın 11-də eyni zamanda Səs televiziyasının 10 yaşı tamam olur. Səs televiziyası yarandığı gündən həmişə zamanla ayaqlaşmağa çalışıb və ötən il televiziyanın maddi-texniki bazasını gücləndirmək məqsədilə biz xaricsənə yeni ağadanlıqlar алып gətirdik, quraşdırdıq və bu da bizim verişlərin keyfiyyətini artırdı, eyni zamanda efir imkanlarımızı daha da gücləndirdi. Fırsətdən istifadə edib bütün kollektivimizi ürəkdən təbrik edirəm, başda Bəhruz Quliyev olmaqla. Uğurlarımız daim olsun, səsimiz, sədamız yüksəkliklərdən gəlsin. 30 il səsin sədasını hər kəsə çatdıran kollektivin qarşısında duran ən ümdə məqsədlərdən biri hazırki dövrdə informasiyanı daha dəqiq və vaxtında çatdırmaqdır.